Əziz salon dostlar, kanalıma videomun xoş gəlmisiniz. Bu gün sizlərə yeni qazanc əldə edə biləcəyiniz Telegram botunu tanıdacam. Video keçməzdən əvvəl kanalıma abunə olub yana çıxığınız qovu atmağı unutmayın. Beləliklə yeni videolardan xəbərdar olacaqsınız. Bunun, yəni buna əlavə ə, aşağıda Telegram kanalımın linki də olacaq və əlaqə üçün də link olacaq. Hamsını açıqlamada qoyacam. İndi isə keçək videomuza dostlar ə, Telegram botumuz budur ə, SHD group aşağıda linkin verəcəm linkə daxil olub basanda yəni belə qarşı səhifə gələcəkdi burdan siz aşağı xanadan başla deyəcəksiniz başla düyməsə vurduqdan sonra Yəni başlat deyəndə start düyməsini tuturam. Qarşınıza belə bir dil seçənəkləri çıxır. Burdan İngilisin üzərinə bir dəfə vururuq və e, menyumuz İngiliscəndə olur. Yəni bizim üçün ən rahatı burada budur. Gəlin sizə ilk xalandan başlayaq. Burada balans bölməsi var. Balans bölməsi üzərinə vururuq. Siz burada yatırımlarınızı, yəni çıxarışlarınızı görə bilərsiniz. E, Yuxarıdakı Your Account balans bölməsində hal-hazırda balansınızda olan məbləğ görünür. E, kripto valütalar ilə aşağı bölmədə isə ümmlüklə yatırdığınız məbləğ görünür. Yəni ümmlüklükdə aşağıda isə aktiv total investment, yəni aktiv hal-hazırda olan yatırımınız. Aşağı xanada isə total earnings and commission bölməsidir. Yəni indi qazandığınızna yatırdıqlarınız ümmlüklükdə balansda görsənir. E, Bunun əlavə olaraq aşağıda minimum yatırım məbləğləri var. Gündəlik e, 1.45% verir. Yəni bu gündəlik olaraq balansınızda oturur. Yəni siz balan ödəməni mümkünə çatandan kimi ödənmə tələb edə bilərsiniz. Və onun da demim ki, paketlər 80 günlük olur. Yəni 80 günlük davam edir. Minimum 250 DOGE, 20 TRONX, 0.1 Ethereum və 0.005 Bitcoin Satoshi və 0.25 assets coin yatıra bilərsiniz. Yatırma əməliyyatında depozit verməsini vururuq. Qarşımıza çıxan bu xanada isə hansı kriptovaltərə yatıracağıq, onu seçirik. Mən Tronix-in tutaq yatırmaq istəyirəm. Tronix-in üzərinə vururam. Gördüyünüz kimi mənə avtomatik olaraq e, Tronix adresi verdi ki, bu adresə deyir minimum, baxın, minimum 20 e, Tronix yatırın. Yəni 19 Tronix yatırsaz, o basacaqdır. Yəni 20 Tronix yatmalısınız və onun üstü. Sadəcə adresin üstünə vurursunuz və kopyala deyirsiniz o gəlirsiniz cüzdanınıza oradan da minimum 20 tronix olmaq şərti ilə maksimum şəkildə yəni göndərə bilərsiniz istədiyiniz qədər və dedim ki 1.45% ilə gündəlik balansda oturur və 80 günlük paket davam edir gördüyünüz kimi adresimizi də kopyaladıq və dediyim kimi istədiyiniz yerə yapışdıraraq ödənişdən bura pul bur göndərə bilərsiniz. Və dostlar gəldi indi pul çıxarış bölməsin. Burda withdrawal bölməsi var. Bunun üzərinə bir dəfə vurursunuz. Hansı kripto valitanı yatırmısınızsa, onu çıxarmaq istəyirsinizsə burdan onu seçirsiniz. Dətdiyim kimi hansını çəkəcəksiniz, onu seçirsiniz. Məsələn mən Tron-u seçirəm. Seçdikdən sonra deyir ki, adresinizi yazın, cüzdanın Tronix adresini skopyaləyirsiniz. Baxın, Tronix sadəcə hansını çıxarmaq istirsənizsə, o onu kopyalayıb cəlb xana yapışdırırsınız. Daha sonra misal məbləği yazırıb çıxarış edirsiniz və saatlar çərçivəsində, yəni 1 saat ərzində pul hesabınıza daxil olur. Reinvesting bölməsində siz burada olan pulunuzu avtomatik şəkildə reinvest edə bilərsiniz. Yəni yenidən dövrə ətdirə bilərsiniz. Bunun üçün burdan reinvest settings-ə basırıq, burdan da reinvest edirik. Hansı kripto valyutada? Məsələn, məndə Tronix-dir. Onun üzərinə vurursunuz. Minimum məbləğ 20-dir. E, məbləğ yazırsınız və reinvest edirsiniz. Və 80 paketlik, 80 günlük paket yenidən dövr edir. Bu şəkildə. Burada auto reinvest var. O nədir? Auto reinvest siz Buradan yesə başlasanız, hər gün oturduğunuz 1.45%lik balansın oturan məbləğ avtomatik şəkildə reinvest edilir. Yəni o ödəmə limitinə çatmadanda siz dövr etdirə bilərsiniz. Ə, yəni ki, DC-lərim bu qədər idi bu vaxtda. History bölməsi var. History bölmənə vuraq. Burada da siz ıı, pul çıxarışları, pul yatırmaları, gündəlik oturan balansınızdakı pullar bütün yəni tarixən buradan baxa bilərsiniz, görə bilərsiniz. Bunun əlavə olaraq, dostlar burada mytimber məsələsi də var. Bu sizin komandanızdır. Sizə göründüyü kimi referal linkiniz budur. E, Dədim ki, aşağıda linki verəcəm. E, referal linkiniz budur. Hər yatırılan məbləğdən 4% bundan götürürsüz, gəlir əldə edirsiniz. El ölməsində də gördüyünüz kimi bu vaxta ətraflıca yayılıb məlumat var. E, demək, fevralın 17 2020-ci ildə başlayıb paxta elə 1 ildir fəaliyyət göstərir. Bot həqiqətən super botdur. Yəni yatırım edirsinizsə yatırım riskidir. Amma ə, yatırım ə, axtarırsınız, yatırım bu otsayt. Bunu tövsiyə edə bilərəm. Mən heç kimi, yəni yatırım etməyə məcbur etmirəm. Kim istəsə, yəni yatırım edə bilər. Yəni az faiz versə də, ə, güvənli yatırım saytlarından biridir. Gördüyünüz kimi burada yazır minimum investment və minimum withdraw. Yəni siz burada minimum yatırımları görə bilərsiniz, minimum çıxarışları görə bilərsiniz. Özünüz burada daha ətraflı oxuya bilərsiniz nə lazımsa. Bu nöqteyəy görə aşağıda ol payment bilməsi var. Siz burada bütün botun dövrlərini görə bilərsiniz. Və bu günün videomuz bu qədər idi. Bütün linklər aşağı bölmədə olacaq. Nə sualınız olsa mənə yaza bilərsiniz. Sağ olun dostlar, gələn görüşə qədər.